Dün babamı aradım. Dedim baba nasılsan, iyi sen mi, bir ihtiyacı neyin var mı? Neye ihtiyacım olacak he? Mən Məmməd kişinin nəvəsiyəm. Məmməd kişi bir şillə çəkdi mi? Beş kişi yıxıydı. Aslan kimi yəni daşı sıxsam suyunu çıxardardım. Zırcı köpüğü oğlu sen kimsən he? Bana neye? He baba dedim bir şey demedim. Ya bir ihtiyacım var mı deyirəm falan. Oğlan bizi eşeğin dəməyinə soxdu çıxardı sağ olmuş. Hələ dur aslana bak. Altına sev. Anam çıtladı sonra bizimki töküldü. 3 gün evvel Məcid əmi arayır. Deyir ay Məcid qolum uyuşur, sırtım ağrıyır. Məcid əmi sağ olmuş da deyir. Sən 3 günə meyid olarsan. O deyir korona var. Cənəzənə də kimsə gəlməz. Öz başına basırarlar sən. Əli deyir oy toğut elə dedikdən sonra 3 günü yata bilmirəm. Bir de o görba görqırlı Kazım gəlir, girir rüyama. O da deyir çək. Gələk, gedək cənnətə. Dedim, nə var ya cənnətə? Hə deyir, nə yox ki, yemək buradadır, içmək buradadır, arvat buradadır. Mən gəlmirəm deyəndə qulağın dibinə bir şillə çəkir, qırlı Kazım. Cənnətə gəlməyəndə cəhənnəmə mi gedəcən? Ay toğul deyir. Onun qorxusuna bizimki altına asir. Qalxdım, baxdım deyir, ortalıq batıb. Anam da başını oradan sonra, hə buna laf sıratmışından sonra bir də yorğan yataq yaxadım bunun üzü.